Rusiya hərbiçiləri gecə saatlarında Xarkov şəhərinə hava zərbələri endirib. Xarkov vilayət hərbi administrasiyasının məlumatına görə hücum nəticəsində 6 nəfər həlak olub, 10 adam yaralanıb. Bundan əlavə çox mərtəbəli binalara yanacaq doldurma məntəqəsinə, mağaza və avtomobillərə ziyan dəyib. Zaporojye isə 5 raket atılıb. Hücum nəticəsində 4 nəfər həlak olub, 20 mülki şəxs yaralanıb. Xəsarət alanlar arasında 9 yaşlı uşaq və 2 jurnalist də var. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə ümumilikdə Rusiya gecə ərzində Ukrayna ərazisinə 32 pilotsuz uçuş aparatı və 3 qanadlı raketlə hücum edib. Dronların 28-i, raketlərin isə hamısı hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Ukrayna tərəfi isə növbəti dəfə Rusiyanın Belqrad vilayətinə reaktiv yaylım atəşi sistemləri ilə hücum edib. 12 hündür mərtəbəli binanın şüşələri mərmi atəşi nəticəsində sınıb. Uşaq poliklinikasının şüşələri idman kompleksinin dam örtüyü qırılıb. Hovuz zalı isə dağıntılar altında qalıb. Hündür mərtəbəli binalardan birinin birinci mərtəbəsindəki mağazalarda dağıntılar var. 3 avtomobilə ziyan dəyib deyə Belqrad meri Valentin Demidov sosial şəbəkə hesabında yazıb. Xavər Əliyeva, Rəşidə Zülfüqarova, ASTV xəbər.